Size bahsetmek istediğim mevzu kronik öz şikayetidir. Çünkü artık bilirsiniz, havalar da soğuyor ve bu şikayetle bize gelen hastaların sayı demek olar ki artıqdır. Ümumiyyətlə, öskürək bildiyimiz kimi bizi qoruyan refleksdir. Yəni, tənəffüs yolunda olan yağ keçidini çıxartmaq üçün bir refleks olaraq əmələ gəlir. Bəs xroniki öskürək nədir? Öskürəyin 3 həftə və daha fazla çəkməsi xroniki öskürək olaraq adlandırılır. Xroniki öskürəyin ən sıx səbəbləri allergik rinit, yəni daha doğrusu belə deyim, allergik rinit deyil, geniz axıntısı. Bunun xaricində ikinci ən sıx səbəbi isə gastroözofajial reflüdür. Diğer sebepler ise kronik hava yolu hastalıkları dediğimiz astma, kronik obstrüktif ağciyər hastalığı, kronik bronkit, intestinal ağciyər hastalıkları olabilir. Bunun haricinde ağciyər xərçəngin özü öskürəyə sebep olabilir. Yani en basit geniz axıntısından tutmuş en önemli saydığımız deyim, ağciyər xərçəncinə qədər bir çox xəstəlik öskürəyə səbəb ola bilər. Ona görə də əgər xəstədə bir xroniki öskürək vardısa, bunu aptekdən hər hansı bir öskürək siropu almaqla və ya başqa bir dərman təmin edib onun keçirməklə vaxt itirməkdənsə, vaxtında, zamanında həkimə müraciətləri çox önəmlidir. Həm öskürək, həm də hər hansı bir başqa bir simptom, bu nəfəs darlığı ola bilər, bu sinədə ağrı ola bilər, bəlğəm ola bilər, səs qısıqlığı ola bilər. Bunların hər hansı bir simptom heç gözləmədiyimiz bir xəstəliyin başlanğıcı ola bilər. Ona görə də öskürək də bu simptomlardan biridir və əgər kronik öskürək vardırsa mütləq ciddiyə alınıb üzərinə düşmək lazımdır. Müalicəsində nə edirik? Öskürək bildiyimiz kimi, dediyim kimi bir simptom olduğuna görə bunu əmələ gətirən bir çox səbəb, bir çox xəstəlik vardır. Ona görə də öskürək aradan qaldırmaq üçün sadəcə bir tablet, sadəcə bir sirop kimi deyil, altta yatan xəstəlik müəyyən edilməlidir və o xəstəliyə uyğun da müalicə verilməlidir. Məsələn, geniz axıntısı olan bir xəstənin kronik öskürək geniz axıntısına bağlıdırsa, ya allergik rinti varsa, sinüziti varsa, bunun müalicəsi ilə öskürəyi tamamen rahatlaya bilər, keçə bilər. Bunun xaricində əgər xəstənin öskürəyi asmasına bağlıdırsa ya da kronik obstruktiv ağciyər xəstəliyinə bağlıdırsa, buna bağlı verilən müalicə ilə xəstənin öskürəyi rahatlayar və bu da təbii ki, həyat kalitesini artırır. Eyni zamanda keçirilən viral infeksiyonlar da sonradan kronik öskürəyə səbəb ola bilər. Hətta həyatımızda ən aktual mövzulardan biri COVID. COVID sonrası öskürək davam edə bilər, yəni kronik halı ala bilər. Bu hallarda da əgər altta yatan başqa bir şey, bir səbəb yoxdursa, öskürəyin gripal infeksiyona ya da viral infeksiyona bağlı olduğunu dəqiq artıq müəyyən eləmiş isə, ona uyğun verdiyimiz müalicə ilə də xəstə rahatlaya bilir. Buna görə də mütləq və mütləq hər hansı kronik öskürək və ya hər hansı bir simptom vardırsa, xəstənin altta yatan səbəbi müəyyənləşdirmək üçün mütləq həkimə müraciət etməsi şərtdir.